Sinası sino ya dayar, kavmeti tubav ya dayar, yavrumuzun bir nefesi ömrü Mesiha ya dayar. Onda yedullah alı var, minyade beyza ya dayar, caddine benzer gözümün dideyi şahla ya dayar. Her yere koysa kademin cennet olan o ya dayar, baba Fatime'nin oğludu bu bir tüçü. Mən 2-3 dənə xanımın vəsiyyətini oxuyacağam. Bax bu gecə xanım vəsiyyət eləyik. Bunu hamız eşidibsiz, hamız görübsüz. Biri dünyadan gedəndə onun vəsiyyəti olar. Can verən zamanında görərsən balaların yığardı orasına. Bir bəbir vəsiyyətin elər. Zahra'nın ahirin zamanlardık. Şeb-i şehadet diyor. Ne isteyeceksen dahi bilmiyor. Fakat bunu diyem her yerde eyleşip sen. Ürehleri revan el elinin o pozgun evine. Amoğlu gel, amoğlu kalbime istir deyə hicran oxu. Fatime can tapşırır, eyləş yerə Qur'an oxu. Amoğlu, amoğlu derdim var sana, sözüm var sana Ali Can. Al cilan Kur'an'ı bir ey natiği Kur'an ele. Başımın üstüne oku Kur'an, gözünle yaş ele. Ali bir gece bu evde mimarım, çağır Zeynep gel. Fakat bu gecenin hanım Zehra qonaqdır balalarına. Allah heç uşağın başından nənə sayədin gəzmə. Nənəsi ölən olsa məni bağışlasınlar. Amoğlu, amoğlu bir gecə bu evdə mehmanəm. Çağır Zeynəb gələ. Mən peyəmbərdən sonra dünyada xoşun görmədim. Zeynəbin zilfin vurub şanə, doyunca hörmədim. Amoğlu, Tahircan buna bax, gör nə gözəl yazıb ay Fətullahi. Amoğlu, qoy durub əvvəldə babini məhsuzu bağlayaq. Şəmi roşən eyliyək, ah ilə sinə dağlayaq. Amoğlu, ver yaralı sinəmək.
Hüseyin'i ağlayak. Koy gülüm bülbül kimi şahı budağından öpüm. Gah boğazından yüzünden gah dodağından öpüm. Amoğlu babi mühnet açtı Zahra'ya fedeç bernamesi. Hakkimin üstüne giyindirdi mene gam camesi. Parelendi dəsti zülbilə peyamber namesi. Vırdı Salih ucədə. O cavana bax, 28 səfərdə o qardaşım buyurur, bax məcərlə göndərib, 28 səfərdə deyim məşəddə filani day, əlacımız hər yerdən üzülmüşdü, düxdür demişdim, aparın bunun üzvlərin ehda eləyin, aparın üzvin ehda eləyin. Amma həman cavan əlan özü yayılaşıb burada. Haman cavan bax özü yayılaşıb burada, gözün qabağındadır. İmkanı olsa bir dur ayağa qoy, bunlar görsünlər, canım sizə qurban. Haman cavan bax burada əyləşmiş deyilmiş. Biz də hər şey səfərdə dua eləyib. Əzai Məktəbul Əbbas dua eləyibdi. O hər çəmin altında dua eləyibsiz, sizin nəfəslər üzrə təsir bax. Haman cavan əlan zindədir. Xanım belə bacıva dolalım zəhərə. Dolalım nəzər elə. Gəlin ölən nənəm laylayə. Oxşayı oxşa bax, oxşa bax. Qardaşsız ölən nənəm laylayə. Qardaş üzünə qapı açmayan nənəm laylayə. Amoğlu vırdı Salih ucədə. Sili roxənil uberə. Heyf ola qardaşım olmadı cavabı qaydara.